Hamıya salam, ben Gülyəm Efra Sevimlidat kanalıma hoş gəlmisiniz. Mən bugün sizlərlə xüsusi bir sup resepti paylaşacağım. Hansı ki bu supun öz sirri var ki, necə dadlı olur və bu reseptdən sonra kim sup yeməyə xoşlamırsa artıq sevəcək. Bunun üçün bizə lazım olacaq istədiyiniz ət növü. Mən bugün toyuq ətindən istifadə edəcəm. Kartof, soğan, zövqə görə duz və istiot, dəfnə yarpağı və İstər verməşil, istər makaron, yəni öz zövqünüzə görə, amma mən bugün verməşildən istifadə edəcəm. İndi isə keçək hazırlanma qaydasına. Deməli, ilk öncə doğradığımız əti qəşəyə yaxşı-yaxşı pişiririk, kəfini alırıq və bu pörtlənə kimi supumuzun soğanını qızardırıq. Zövqə görə tuz və istiot dökürüm. Qızılı rəngdə olana qədər qızardırıq. Və zövqə görə qırmızı biber əlavə edirəm. İstəməyən etməyə bilər. Həm biraz rəng verir, həm də ki dad verir. Və qızlar, videonun əvvəlində söyləmişdim ki, supun sirrini sizlərlə paylaşacağım, niyə sup dadlı olur. Və o sir, sizə deyim ki, budur. Verməşili mən birbaşa suya əlavə etmirəm. İlk öncə mən verməşili, istər verməşil, istər makaron, beləcə soğanla bir yerdə qızardıram. Yaxşı o yan bu yan verməşili, soğanla bir yerdə qızardıram. Və bu da mənim supumun sirri. Yəni, belə etdikdə sup başqa cürə alınır və çox dadlı olur. Məncə yoxlayın, peşman olmaz. Və ət qaynadı, gördüyünüz kimi kəfini də süzdüm. Bunun ardınca doğradığımız kartofları əlavə edirik. Mən kartofu bu şəkildə uzun-uzun, nazik-nazik doğrayıram. Və kartof da bir az qaynadıqdan sonra qızartdığımız verməşilləri əlavə edə bilərik. Ardınca da dəfnə yarpağı əlavə edirik. Və kartof bir az yumşaldıqdan sonra qızartdığımız soğanla verməşili supumuzu əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq. Qızlar, siz bura zövqə görə pomidor, yer kökü doğrayıb, yəni qızardıb qata bilərsiniz. Bugün məndə, düzə həmşə mən yer kökü ilə edirəm ki, daha da rəngarəng çıxsın. Sadəcə evimdə bugün yox idi, ona görə də bugün qərara gəldim ki, yer köküsüz yoxlayım, pişirim. Amma belə də çox dadlıdır. Həmçinin siz göy qurusu və yaxud da təbii göy də əlavə edə bilərsiniz. İndi mən istəyirəm ki, göy qurusu əlavə edim. Bu gördüyünüz göy qurusu nanə və reyhan qurusudur. Yəni, qızlar, bu supun dadlı olmağının sirri onun verməşilinin qızardılmasıdır. Bilirəm, çoxlarınız belə bəlkə ola bilsin, hazırlamayıbdır. Amma məsləhət görürəm ki, gələn dəfə sup hazırlarkən, istər makaron olsun, istər verməşil olsun, soğanla bir yerdə beləcə qızardın, sonradan pişirin. Onda çox ləzzətli olacaq. Fikir verdinizsə, həm belə rəhbərəyi olur verməşillər. Yəni, qızararkən gözəl bir rəng qatır yeməyə. Beləcə, asıda xodda pişiririk, qapağını örtərək, sonra isə verməşilini, kartofunu yoxlayandan sonra əgər pişirsə, deməli, artıq yeməyimiz hazırdır. Qızlar, supun bir sirrini də sizlərlə paylaşım. Mən sup pişirərkən qəti dərəcədə, yəni tamatdan istifadə etmirəm, çünki onu qeyd edim ki, tamat supun tamını və görkəmini çox dəyişir. Sizə də məsləhət görürəm ki, suplarda tamatdan istifadə etməyəsiniz. Mən bunu sizə, yəni, qəti dərəcədə tapışırıram. Məncə, ola bilsin, çoxlarınız tamatdan istifadə etmir, amma edənlər də var, görmüşəm, heç də bəyənmirəm. Sizə də tövsiyə edirəm ki, suplara heç vaxt tamat qatmayın. Düzdür, bozbaşa qatmaq olar. Amma suplara çalışın, yer kökü olar qatmaq, o özü bəsdir, elə tamatın yerini əvəz edir.
Budur kızlar, mənim artıq supum da hazırdır. Gördüyünüz kimi belə alındı. Dadına isə söz ola bilməz. Mütləq sizə bu qaydada hazırlayın. Əmin edirəm ki, sizin evinizdə sulu yeməklər yiyən yox idisə, artıq bu reseptdən sonra istəyəcəklər və sizə imunlu xüsusi müraciət edəcəklər ki, siz onlar üçün sulu yeməklər pişirəsiniz. Yəni, bugünlük bu qədər. Əgər mənim bu reseptimi bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Videomu like edərsəniz, çox şad olaram. Sağ olun, sağlıqla qalın. Yeni reseptlərdə görüşənə dək. Hələlik, özünüzə yaxşı baxın.